Suriyada Rus hərbçiləri ilə sepah nümayəndələri arasında fikir ayrılığı artıb. Bu barədə Əş-Şərq Əl-Avsat qəzeti məlumat yayıb. İddiaya görə Ruslar sepahdan Suriyanın Deyr-Əz-Zor şəhərini tərk etmələrini tələb ediblər. Rusiyanın belə tələbi irəli sürməsinin səbəbi isə açıqlanmayıb. Bununla belə yerli mətbuat bir müddət əvvəl Suriya hökumətinin Rusiyanın dəstəyi ilə İrana bağlı qrupların Qolan təpələrindəki fəaliyyətini məhdudlaşdırdığını yazıb. Buna səbəb Dəməşqin İsrail aviya zərbələrindən yayınmaq istəyi olub. Nəşr yazır ki, Suriya hökumətinin hazırki mövqeyi sepah və Hizbullahda narazılığa səbəb olub. Qeyd edək ki, bir müddət əvvəl İran mətbuatı Bəşər Əsədin rəsmi Tehrandan uzaqlaşdığı barədə məlumatlar yayıb.